Azərbaycan ərazisində terror, təxribat və digər aməllər törətməkdə təqsirləndirilən erməni silahlı dəstələrinin 14 üzvü: Avaqyan Qrac Arzumanoviç, Serabyan Gyagamsanvelovic, Bagasyan Armenyegizari, Gasparyan Gorvaqramini, Sefilyan Kamo Karenoviç, Hakobyan Valodevaşaqani, Asetryan Gevorknarayrovic, Yenqoyan Sisaqqrişayi, Petrosyan Albert Gameyovic, Sedrakyan Romik Misakini, Minasyan Aramqarnikovic, Minasyan Mkirtish Simonovic, Matesyyan Edgar Vaşaqan novic və Karapetyan Yuri Tigranovichin cinayət işi üzrə məhkəmə prosesi başa çatır. Hökmə əsasən Avakyan Qaraç Arzumanovich və Serabyan Gegam Samvelyanovich 4 il, digərləri isə 6 ay azadlıqdan məhrum edilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Əfqan Hacıyevin sədrliyi ilə keçən prosesdə şahid qismində 2 nəfər dindirilib. Qeyd edək ki, prokuror təqsirləndirilən şəxslərə verilən ittihamlardan yalnız Cinayət Məcəlləsinin 318, yəni sərhədi qanunsuz keçmə maddəsi ilə Avakyan Qaraç Arzumanoviç və Serabyan Gegham Sanveloviçin 5 il, digərlərinin isə həmin maddə ilə 2 il azadlıqdan məhrum edilməsini xahiş etmişdi.